Mehriban Səma, Sevil müəllimə uşaqları tarlaya ekskursiyaya aparmışdı. Gözəl bir payız səhəri idi. Uzaqda köçəri quşların qatarı görünürdü. Quşların səsi azalmışdı. Təbiət sanki qəmli idi. Müəllim uşaqlara dedi: "Birinci sinifdə biz sizinlə əlamət bildirən sözlər haqqında danışmışdıq. İndi başınızı qaldırıb səmaya baxın. Onun əlamətlərini sadalaya bilərsinizmi?" Uşaqlar diqqətlə səmaya baxdılar və hərə öz fikrini söylədi. Səma günəşlidir, səma mavidir, səma təmizdir, səma aydındır. Sonra yenə də fikirlər təkrar olunurdu. Kənarda dayanan Kəmalə isə heç nə demirdi. "Sən niyə danışmırsan?" "Səma mehribandır" deyə Kəmalə gülümsündü. Uşaqlar əvvəl sustular, sonra bayaqdan görmədiklərini gördülər. Və dilləndilər: "Səma qəmlidir, Səma həyəcanlıdır, Səma soyuqdur." Gülşən Orucova. Sağ olun, əziz tamaşaçılar.